Şər deməsən, xeyir gəlməz. Bir az öncə elə İtaliyada zəlzələ və zəlzələ qurbanları haqqında reportaj təqdim etmişdik. Yəni, hər zaman nəsə hadisə baş verə bilər. Zəlzələ olsun və yaxud digər hadisələr, yanğın hadisələri. Hündür mərtəbəli binalarda təxliyə çıxışları varmı? Bilirik ki, bu çox vacibdir. Yəni, blokun sadəcə bir çıxışı olmamalıdır. Həm də fövqəladə hadisələr zamanı digər təxliyə piləkanları, təxliyə çıxışları olur ki, sakinlər məhz həmin çıxış vasitəsi ilə çox təhlükəsiz şəkildə binanı tərk edə bilərlər. Bəs təxliyə piləkanları hansı binalarda olmalıdır? Bəzən hündür mərtəbəli yaşayış binasında qəfil yanğın baş verir. Hadisə yerinə dərhal yanğın söndürənlər gəlsə də, yanğının güclü olması və təxliyə çıxışının olmaması yanğın söndürənlərin insanları xilas etməsinə əngəl yaradır. Bir nömrəli onun nəzarətçi layihəçidir. Layihəçi binanın bütün tikinti dövründə layihə müəllif nəzarətini həyata keçirməlidir. Və axırda da bina təhvil veriləndə ora imza atır ki, mən layihədə nəzərdə tutdum, bütün elementlər burada nəzərə alınıb. Təxliyə çıxışı hündür mərtəbəli binalarda təkcə yanğından deyil, gözlənilməz bütün fövqəladə hal zamanı insan itkisinin qarşısının alınması üçün nəzərdə tutulub. Bütün çox mərtəbəli binaların inşası zamanı layihələndirmədə onların təxliyə çıxışı nəzərdə tutulur. Ancaq apardığımız müşahidələr zamanı nədənsə gözümüzə təxliyə çıxışı olan binalar dəymədi. Texnogen hadisələr tez-tez olur indi. Ona görə lazımdır, labüddür. Zəlzələ olur, dəprəmlər olur, elə deyil. Bunun üçün də təxliyə planları olmalıdır. Yəni ki, 9 mərtəbəli binadır. Bu binadan necə yenməlidir? Hara çıxmalıdır? Yaşadığımız bina ki var, orada Allaha şükür, təzə binadır. Hələ deyil, sizin dediğim yoxdur, yəni elə bir şey yoxdur orada. Əvvəllər 5 mərtəbədən yüksək inşa olunan binalarda təxliyə piləkənləri nəzərdə tutulduğu halda, son illər bu tendensiya bütün binalara şamil edilir. Hətta həyət evlərinin inşasına icazə veriləndə bu təxliyə çıxışlarının vacibliyi vurgulanır. Müasir dövrdə lap tüstülənməyən, belə deyək, qəfəsələr də düzəldirlər o binanın içində. Amma bütün halda o təxliyə pilləkənin olması çox vacib gən element kimi özün bir uzə verir. Niyə? Ola bilər ki, orta mərtəbənin hansındasa partlayış baş versin. Yəni, heç o tüstülənmədə söhbət yanğından gelmir. Başqa təhlükədən qorunmaq üçün insanların oradan təxliyə edilməsi vacib ola bilər. Cahangir Qocayevin sözlərinə görə qanunla təxliyə piləkənləri təkcə yaşayış binalarında deyil, eləcə də bütün ictimai binalarda nəzərdə tutulur. Rəşad Vəkiloğlu, Nurlan Əlməmmədov, Space.